Hoş gördük hamınızı. Bugün dastan günümüzdü. Ve öyle bir dastanı danışacağız ki, biz, bugün bizim gözümüzde, könlümüzde sazın sözün uca mertebesini seyir eleyen bir yurda bağlıdır. Göyçə mahalına. Göyçə mahalının ustad bir sənətkarın adınla, taleyinle bağlı bir dastan ortaya gelip, Bəhmən, Aşıq Bəhmənle bağlı bir dastandır. Bu diller əzbəri olan dastan vaxtıyla elə Göyçə, Bəhmən və Humay xanım adı ilə Azərbaycan dastanlarının içərisində də nəşr olunubdur. Sonra aşıqların dillərində, Göyçə aşıqlarının xüsusən dillərində əzbər olub. Bugün Göyçə aşıqları yenə də bu dastanı bilirlər, amma dastanı bizim üçün danışmağa Daşkəsən aşıqları gəliblər. Daşkəsənin ustad bir aşığı Afiq Sönməz buradadır. Onun sinəsindədir dastan, onu belə deyək, dastan yoldaşlığı eləyəcək Elnur Yusufoğlu buradadır və Ələkbər Ələkbərlini də tanıtmağa ehtiyac yoxdur, onu hər kəs tanıyır. Mənə elə gəlir ki, maraqlı bir dastan təqdim olunacaq. Onu deyim ki, bu dastan Göyçə ənənəsinə bağlıdır. Göyçənin regional, məhəlli dastançılıq ənənəsinə bağlıdır. Bir xeyli dərəcədə avtobiografik səciyyəsi var. Yəni, Bəhmən kişi bir ustaz sənətkar kimi Göyçədə, Qarabağda, müxtəlif yerlərdə gəzip dolaşanda başına gələn əhvalatları düzüb qoşub. Şübhəsiz ki, burada təxəyyülün də xeyli rolu var ki, o Bərdəyə gedir, Ağdama və Qarabağın müxtəlif məkanlarına gedir. Başına gələn əhvalatlar, değişmələri və s. bu dastanın içərisinə yerləşib. Yenə də deyirəm ki, təxəyyül də öz işini görür, amma avtobiografik bir coğrafi gəzişmə də özünü göstərəcək, onu görəcəksiniz. Bəhmən kişi haqqında bir neçə kəlmə demək istəyirəm. 1901-ci ildə anadan olubdur, təqribən 80 ilə yaxın yaşayıbdır. Onun Növrə Simanla bir yerdə mədrəsəyə getdiyi, bir yerdə təhsil aldığı barədə fikirlər var və doğru da fikirlərdir. Bir yerdə oxuyublar və yaxın münasibətləri olub. Hətta bir neçə dəfə məqamlar olub ki, onlar değişmə səviyyəsində bir-birinə müraciətlər eləyib, çox gözəl şeirlər ərsəyə gətiriblər. Amma bugünkü dastanda biz ayrı bir istiqaməti görəcəyik və maraqlı bir sistem görəcəyik ki, burada aşıq müxtəlif aşıqlarla değişmələrə gedir və o değişmələrdən sonra bir xanım aşıqla bir saz söz sənətkarı olan bir Humay xanımla üzbəyüz gəlir və onların arasında değişmə gedir və bu değişmələrdə daha çox sınağa çəkən Humay xanımdır. Və hadisələr son olaraq nə ilə yekunlaşır? Yəqin ki, onu bizim aşığımız sonda sizə təqdim eləyəcək. Bütövlükdə mən bilmək istəyirəm və istəyirəm ki, qoy tamaşaçılarımız da, Göyçədən olan adamlar da bir boyu sənətkarla, yəni onun nəsil şəcərəsindən bağlı nə bilgilər varsa bizə də məlumat versinlər. Çünki zaman göstərir ki, bu böyük sənətkarın irsində mən bəzi şeirlərini kitabını da hətta görmüşəm. Amma onun irsi zəngin bir irsi Növrə Simanınki kimi o irsi yaxından tanıyaq, bilək və onları da tamaşaçılarımıza çatdıraq. Onu deyim ki, şeirlərdən də görəcəksiniz ki, Bəhmən, yəni Göyçəli Bəhmən çox dərin yüklü bir sənətkardır. İslam təsəvvüf simvolikasını dərindən bilən, İslam fəlsəfəsinə, Quran fəlsəfəsinə dərindən bələd olan bir sənətkar olubdur ki, hətta ömrünün müəyyən çağlarında elin içərisində İslami belə deyək ki, biliklərin yayılmasında onun da çox rolu olubdur. Bu mənada istəyirəm ki, həm bu dastandan gələn təsəvvür sizdə güclü bir ovqat oyatsın, həm də ümumiyyətlə özümüz Qərbə Azərbaycan aşıqlığının tarixi köklərini, yaxın keçmişdəki mənzərəsini bilmək üçün Bəhmən və Bəhmən səviyyəsində, yəni bir Göyçə sənətkarlarını dərindən öyrənməyimiz üçün bir təkan yaranmış olsun. Vaxtı çox almaq istəmirəm, meydanı aşıqlarımıza bıraxmaq istəyirəm. Aşıq Afiq Sönməz sazınla meydandadır. Elnur qardaşımız da ona hər cür yəqin ki, səsinlə, sözünlə, nəfəsinlə dəstək verəcək. Balabançımız da həmişə öz işini bilən adamdır. Meydan sizindir, buyurun. Bəli, əzizlərim, sizə ərz eləyim Göyçə mahalından, Göyçə mahalında kimdən? Aşıq Bəhməndən. Aşıq Bəhmən uşaqlıqdan, körpəlikdən saza sözə meyli olan sənətkar kimi, bir gözəl aşıq kimi yetişdi, püxtələşdi. Deyərlər ki, Bəhmənin atası rəhmətə getdi, yük düşdü Bəhmənin çiyninə. Bəhmən sazı götürdü aşıq Mikayla oba-oba el-el gəzib.
çörek kazanıp ailesini dolandırırdı. Diğerler Bəhmənin bacısı Bərdəyə ərə gəlmişdi. Ailə qurmuşdu. Gəldi bir gün Bərdədə yoldaşınla, Aşıq Mükalinlə, qonaq qaldı bacısı gildə. Səhər durdular, bir yeməkhaniyə getdilər ki, adətən o vaxt aşıqlar da gedirdi, otururdu, gəlirdilər oradan aşıqları toya, düyünə aparırdılar. İçəri girəndə gördü üç dənə aşıq var. Biri laf cavandı, biri orta yaşlı, biri qoca aşıq. Salam əleyk, salam keçdilər, oturdular, çaydan, çörəkdən sifariş elədilər. Qoca aşıq qayıtdı ki, aşıq, haralısınız? Bəhmən dedi, ustad, göyçəliyik. Ustad sözündən bu aqsaqqal anlamalıydı ki, bu buna ustad dedi. Buna başqa bir söz deməyə ehtiyac yoxdur. Dedi ki, güldü. Dedi, nə güldün ki? Nə dedim güldün? Gülməli nə oldu burada? Dedi, göyçə aşıqlar deyəsən, aşıq sənətindən başqa bir sənət bacarmırlar. Hərəsi 5-10 qatar söz örgənib, hərəsi 5-10 qatar hassas havası salıb, düşüb, oba, oymaq, oymaq aşıqlıq edirlər. Bəhmən dedi, elə demə, axsaq qal. Göyçə aşıqları kamil olurlar. Üzünü tutdu aşıq nəsirə, aşıq nəsir, bir bunun yükünü yoxla. Bəli, burada deyişmə çox uzundur. Ona görə də qalsın başqa bir vaxta, əsas məqam odur ki, Humay xanımdan deyişməsi. Bəli, burada bunlar deyişirlər. Aşıq Nəsiri bağlayır, bir çox qıfılbənddən, hərbə zorbadan sonra qoca aşıq girir meydana. Qoca aşıq hətta Xəstə Qasımın qıfılbəndini deyir ona. Xəstə Qasımın qıfılbəndini Bəhmən açır və eyni rədifdə qıfılbəndi həmən qoca aşıqa deyir. Deyir, bugün yorulmuşam, sabah cavab verirəm, olarmı? Görüşək burada, bədələşək, deyir olar. Bəhmən gedir bacısı gilə qalır, səhər üzümüzə xeyri ilə asılsın. Səhər asılır, gəlir, həmən yerə, vədə yerinə baxırlar ki, aşıqlar yoxdur. Bəhmən hal vəziyyətdən örgənir ondan bundan ki, deməzsən amma aşıqlar Ağdama qaçır. Kimin yanına? Deyərlər o vaxt Ağdamın Bağbanlar kəndi, bir may deyirdilər ona. Bu kəndə gedibdi. Orada Humay xanım adlı gözəl bir savadlı sənətkar var. Yetkin bir sənətkardır. Gedir ona danışırlar ki, bəs vəziyyət belədir. Bizi bağladı, sazımızı əlimizdən aldı. Belə bir savadlı aşıq gəlmişdi. Humay xanım götürür, Bəhmənə bir məktub yazır. Ağdamdan gələn Bərdəyə bir adama verir, xahiş edir ki, Bəhmənə çatdır bunu. Bəhmənə gəlib məktub çatan anda Bəhmən toy danışıq eləyirdi. Dedim, mən bugün toy yola verirəm, sabah Humay xanıma dil cavabı dedi, mən cavabımı da çatdır. Humay xanım götürür, yazır, məndən salam olsun aşıq Bəhmənə, əgər hünərin var bizim elə gəl. Sədamı eşidib qaçsan bir yana, əlbət bir gün sən keçərsən ələ gəl. Sən gəlib çıxmısan haradır Bərdə? Alanda kağızı durma o yerdə. Çoxların salmışan bulunmaz dərdə, gəlsən kül öz başına ələ gəl. Rayonumuz Ağdamdır, bir may. Aşıqlıqda heç kim gəlməz mən atay. Atam sadıq kişi, öz adın Humay, əgər bülbülüsən bizim gülə gəl. Bəhmən götürür, yazır ki cavabında, aldım salamını, namə göndərən. Allah qoysa sizin elə gəlirəm. Sədanı eşitcək, qorxub qaçmadım. Mən bülbüləm, sən tək gülə gəlirəm. Bərdədən gəlirəm mən sizin yerə. Maya gərdən çəksə neyin yerinərə? Arayaram şeirini bir-birə, dayan bircə, indi hələ gəlirəm. Aşığa meydanda vermərəm aman. Sərrafam, sesərəm mən yaxşı yaman. Göyçə sakin yamadımdır Bəhmən. Yük bağlayıb, düşüb yola gəlirəm. Namə çatır Humay xanıma, Bəhmən həmən gün toy kesirir aşıq Mükalinlə, səhər üst tuturlar Ağdama. Deyərlər aşığın, indi də o vaxtı, aşığın hər yerdə hürməti var idi. Bir sadıq kişi adlı bir kişinin bunların qonşuluğunda, qonşu kəndində, belə deyək, Bəhmən onun önündə əyləndi. Hal vəziyyətdən sonra sadıq kişi bildi ki, bəs Humay xanımdan deyişməyə gəlib namə yazdım. Dedi, mən Humay xanımı çağırtdıraram, narahat olma. Humay xanımı çağırır. Humay xanım sazla, sözlə, başının ətrafının adamlarıyla gəlirlər məclisə, böyük bir məclis düzəlir, yemək, içmək, samavar çayı yeyib içirlər. Bəhmən deyir, qoy soruşum, görüm, hələ bu Humaydı ya Humay deyil. Ola bilər birdən Humay olmaz. Və burada bir Mirza Cani ilə görək. Bəhmən, Humay xanımı necə deyir və ona Humay xanım nə cavab verir, necə soruşur. Biz deyək siz, sağ olun. Adamın amel yüzden kestere değil.
test tələb edən, söylə görüm gözəl Humaysan Sami. Bərdədən buraya məni gətirdən, söylə görüm gözəl Humaysan Sami. Götürür Humay görə cavabında nə deyir? Tez gələn oğlan, yaxşı tanıyırsan Humay mənəm mən. Aşıqlar əlindən sazını alan hər yerdə söylənən Humay mənəm mən. Fəhmən dedi, xanım, aşıq olan sana verərmi sazın? Həmişə çəkmişəm gözəlin nazın. Mən bülbüləm, sən də gülü bu yazın, söylə görüm gözəl Humay sən sami? Deyir elə, dedi hə. Dedi, çox bülbül salmışam, dar qəfəstədir. Üzümü görənlər yatır xəstədir. Neçə aşıq şair mənlə bəstədir. Salan səni dərdə Humay mənəm mən götürsün Bəhmən son bəndini görək necə dedi. Sən dağların təzə qarısan, bahçaların heyvasısan, narısan, qaçan aşıqların havadarısan, Bəhmənə qəzəbinə Humay sən sami, götürsün görə Humay nə dedi. Cəsədin üstündə bir od qalaram, sabah bu meydanda tükün yolaram, adı Humay özü, Humay mənəm mən. Burada görək bir qaytarma ilə. Humay xanım, Bəhmənə nə deyir, Bəhmən nə cavab verir?
Sazda her havanı çalasan gerek. Şagirsen söz deme dilde dolaşık. Bir ustadan tam ders alasan gerek. Hanım ne dedim ki dolaşık dedim. Hiçbir dolaşık sözüm yoktu. Kulak az. Çaşını dinle, hoş göğdar mene. Hele üstadım lan ey dersem, hal ve iyi bilirem, sizin aşıklar yedir her mene. Salmışam kanalayam ayam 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 Götürsün görək Humay xanım sonuncu bəndini necə deyir biz deyək siz sağ olun. Doğru söylə ey danışma ilə yalanım. Dil başına ey getirəcək belanı Humaya alemler eyim Neyli bey tamam inanı Meydandan imtihan olasan gerek Kimdirsə deginən adın bir dara düşəndə kimdi imdadın? Özünə güvəndin yoxsa qanmadın, gər qolovin mana dalasan gərək. Bəhmən dedi, xanım ustadımdır mənim ustadlar piri. Verəndə cavabı bir sən də kiri. Dəryadan əhəngəm çəkmən fikri, o şahlar şahını ümit var mənəm. Humay xanım deyir, düz sügün söylə, danışmayla yalanı. Dil başına gətirifdi bəlanı. Humaya alimlər tamam inanı meydanda imtihan olasan gərək. Bəhmən dedi, xanım qulağa... Bəhmən doğru deyər bilməz yalanı
sen başına getir sen dalana. Her ne sözün varsa ay hanım deynan olan, saz da sözden ifte sıra dermeli. Sözün varsa son aman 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 felah deynan olana sazda sözden iftesine darmele. Rahman doğru söyler bilmez yalanı, sen başına getirirsen belanı. Her ne sözün varsa deynan olanı, sazda, sözde, nitkdə sinadar mənəm. Humay xanım gördü, yox bu hərbə zorbadan bir şey çıxmadı. Tidə bundakı hünərə bax. Götürsün görək burada bir o şarıyla. Humay xanım nə deyir, Bəhman ona nə cavab verir? Sen bu kende gelsen ay zamanım ay zamanım ay benim balım. Abelen ayak basın ey sen bu kende gelme. Sona yaranın alırım ağrın alırım ağrın. Özüne güvendin geldin bu yere. Vardı bir alamet sende gelipsen. Soruştu mu sana ne dedi kendin ayak basıp sen bu kende gelipsen dedi hanım kulağa. Çok neler ben de gelmişim. Kendimde soruştum ey yükümü bildim. Yük bağlayım ben bu kende gelmişim. Kendimde soruştum yükümü bildim. Ay ay geden yar. Hanım, özümə güvendim geldim bu yere. Vardı çox hünərlər məndə gəlmişəm. Soruşdu kəndim də yükümü bildim. Yük bağlayıb mən bu kəndə gəlmişəm. Götürsün görə Hüma xanım sonuncu bəndini necə deyir. Biz deyək siz sağ olun. İndi bu meydanda vuralım yine.
gelmişim, ay gelmişim, ay gelmişim, gelmişim. Abdullah Maysal Veysel, sen de gelme. Demə çox da şairəm, sözlərimi hər bir yana yayıram. Necə kən ki çəkən çənən ayıram, salam o dilindən mən də gəlibsən, xanım. Mürdə də bilmirəm mən səni yerdə. Sən fikir bir gürbəsən, nə işin şirdə? İndizə salacam bulunmaz dərdə. Bəhməni sal görüm, fəndə gəlmişəm. Gördü, bundan da bir murat hasil olmadı. Dedi kesim indi qıfılbəndə, huma fikirləşdi, bir qıfılbənd deyim, bəşə qıfılbənd, nəsə da bağlayam. Götürsün görək burada bir Hüseyni ilə hansı qıfır bəndi deyir Humay xanım və həmən ona nə cavab verir? Bəhmən, necə quşdu dövr eylər havada? Pərvaz olur gah samada, zəmində gah da abdal olur gəzir yuvada. Gətirsin görək Bəhmən, nə deyir cavabında? Ay, maşallah, paramansa! Salam olsun aşıq Bəhmən. Necə quşdu dövr eylər havada? Pərvaz olur gah samada, zəmində gah da abdal olur gəzir yuvada. Bəhmən dedi xanım, al verim cavabın, ay Humay xanım. Könül quşu dövr eylər havadır. Pərvaz olur gah samada, zəmində sinə bir qəfəsdir, ona yuvadır. Götürsün görə Humay xanım son bəndin nə deyir. Yaxşı olmam ben.
Adam peşiman yeri deylan, yeri terlan, boya heylan. Hey yandım nar lan ey, her gün her zaman. Humaya gerehdin ol, vala Aşık pünhanda göze görünmez, arasa cahan heç de erinmez. Yaxşı olsa şaddı, pis olsa gülmez. Hakka doğru zəbanı var duada. Hanım, fikir eləşib pünhan göze görünmez, arasa cahan heç de erinmez. Yaxşı oldu, şaddı, pis oldu, gülmez. Zəban dildi, dahan hakka duadı. Humay hanım deyir ki, gah yaxşı oluram, gahdan da yaman. Gahdan lətafətli, gahdan pərişan. Hey yandım ateşen nara her zaman. Humaya gerekti olam evada. Burada bəhmən görək Allah necə sağırır ki, ya Rəbbim bana kömək ol günan, bu imtihandan üzü at çıxayım. Yaxşı olsam şadam, pisəm məlulam. Qərif qürbət ildə necə zəlləm. Yetiş sən dadıma yiyalmaya zəlim. Mənəm bəhmən cəng eylər, indi davadı. Tedi bəhmən, sən səhərdən dav eləmirsən. Tedi xeyir xanım, mən səhərdən yoxluyuram. Hala davayından sonra başlayır. Dedi eləmi, dedi elə. Dedin da al gəldi. Fikirləşdi ki, buna yerin yeddi qatından sual verim görüm. Bu nə cavab verəcəm ona? Humay xanım götürür burada, bir oğuz oğlu ilə görək. Bəhmənə nə deyir? Yerin yeddi qatından necə sual verir? Bəhmən yerin yeddi qatından ona necə vaxt verir? Biz deyəsiz, sağ olun. Burada Humay xanım deyir, bir qala gördüm mən yeddi qatının, üzündə abı var içində narı. Yarısını ağ gördüm, yarısını qara, eyləyirik biz də ondan nübarı. Bəhmən dedi, hə, suyun içində nətər od ola bilər? Bəhmən elmli adam idi, dəryanın içində od var. Götürsün görək Bəhmən nə cavab verdi?
qatlar, ən üstündə dəryalar, içim adalar, sevirəm ay gülüm ay məlim. Elə gecə gündüz öy məhvərində dolanar, məhluq ənənatı dildə dadalar, dildə dadalar, dildə dadalar. Ərz bir kürrədir yeddi qatına, üstündə dəryalar içi od olar. Gecə gündüz məhvərində dolanır, məhluqa neyməti dildə dad olar. Götürsün görə Hümay xanım, ayrı nasıl soruşur, Bəhman ona nə cavab verir? Bir ağac görmüşəm, çoxdur meyvəsi. Dostum bizə çatır iki töhvəsi. Dörd gözəldir, bir-birinə işvəsi, hər birinin vardı üç xidmətkarı. Bəhmən gördü, qalıqdı Ərşə xanım. Göydəki ulduzlar bağlayıb səfi. Aynla günəş verib bizə çox nəfi. Bir ildə dörd fəsil, aşkar, xəfi, hər birində üç saylar ad olar. Götürsün görə Humay xanım son bəndi, necə deyir biz deyə siz şad olun. Söz əzbərindi, hansı dərya gəzənlərə dərindi, gözünü tikdi məclisdə qaylan çəkirdilər. Humay xanım qaylana baxanda Bəhman Arif adam idi, dedi bu qaylanı da qatacaq bura. O nədir ki, həm isti, həm sərindi, çəkənlər əlində hər saat olar. Bəhman gülümsündü, götürdü görək cavabına. Nə dedi biz deyəsiz, şad olun, sarın ağrın alım, yaxşı bir eydir görün, dərdin alım sarın. Söz əzbərindi, o elmdir hər bir dəryadan dərin,
O qaylandı xanım, həm istidi, həm sərin, çəkənlər əlində hər saat olar. Humay xanım bir də qabağa düşmək istədi. Bəhmən gülümsündü. Bəhmən gülümsünəndə məclisdə oturan ariflər, agillər anladı Bəhmənin gülümsəməyini. Dedi ay Humay xanım, nə olar xanım olanda, Bəhmənə də yol ver. Qoy Bəhmən də deysin. Sən cavab ver. Dedi başüstü. Götürdü burada görək bir Naxçıvanın havası ilə. Bəhmən Humaya nə deyir, amma fikirləşdi ki, gərək biraz yumşaq deyim, heç şişlikdən deyil. Aça biləcək qıfıl bəndi deyim. Sonra birisini deyərəm çətindir. Qoy birini açsın, ürəklənsin. Aldı görək Naxçıvan ilə nə dedi. Cavabımı ay Humay xanım özü qəsdən belə deyir, bilir ki verəcək cavabını. O nədir səsi tez düşər cahana. Nə ilə məşğuldur? Nəyə bağlıdır? Nə satılmaz, nə alınmaz bahanə. Nə baha, nə ucuz onu almaq mümkün deyil. Götürsün görək Humay xanım cavabında nə deyir. Aşıq Bəhmən, o əyrilikdir, səsi düşər cahana. İnsanla məşğuldur, saxaya bağlı. İnsanda saxan almaq olmaz satın. İnsanla məşğuldur, saxaya bağlı. Nə alınmaz, nə satılmaz, bahanə. Götürsün görək, Bəhmən, son bəndini necə deyir, biz deyək siz, şad olun.
Su içir əlimdən sazım, nəylə natiqdir mənim avazım, bəhmərəm varımdır nəzir niyazım, ayrılmayın bir də səndən daha nə. Götürsün görək Humay xanım cavabında nə deyir? Al cavabını deyim, hasta, gör nə deyirəm. Çifti sazım, təbiət natiqdir dildə avazım, Humaya eyliyər qara niyazın, özgələri dindirməzsən daha nə. Bəhmən deyir nəzir niyaz vermişəm, sənlə barışım, bu da deyir qara niyazın. Bəhmən dedi xanım, eləmi dedi hə? Dedi xanım, olar mı birini də deyin, açasan? Dedi baş üstə, de. Bəhmən götürdü burada görək, hansı qıfıl bəndi deyir, biz deyə siz şad olun. Humay xanım onu asa bilir, ya yox. Burada bir deyirəm, görək, çalışım. İravanın çuxuruna düşək, çıxaq, ağlın nə kəsir? Çox yaxşı olar, aşk. Yeah.
kedisi pür hamle hara sivar dirder dirar baydar bir gün dosttan bana bir xonsa geldi bəhmən nə var idi xonsada 7 rəng bəzənmiş meyvəsi vardı Hər meyvəsin ayrıca bir dadı var. Yeddisi pünhandı, həvəsi vardı. Humay xanım dedi ki, bəhmən, o bir bəndini də de, qoy fikirləşin. Dedi, baş üstə xanım, yeddi yerdə gördüm var bəndərgahı. Yeddisi əyandı, yeddi siyahı. Yeddi bəzirgandı, yeddi dərahı. Yeddi də üstündə sayası vardı. Dedi, bəhmən, biraz fikirləşsəm olar mı? Sən yavaş-yavaş deyəsən, oxuyasan, mən fikirləşim. Dedi, xanım, olar, nə olar? Bizim xanıma böyük hörmətimiz var. Azərbaycan kişinin həqiqətən də xanıma çox böyük hörməti var. Götürsün görək, Bəhmən burada üçüncü bəndi necə deyir? Mən gördüm xanım 7-di yaşı 7 ayaqları 7-di başı 7 əldə tutuf 7 atəşi 7-7 saydım dəstəsi vardı Mətəl qaldı bir pərinin 7 yaşı 7 ayağı 7 başı 7 dəstəsi dedi Bəhmən o birini dedi qoy biraz fikirləşin dedi bir şəhərdə gördüm 7 nigahban 7 bağ içində 7 xiyaban 7 bəzirgandı, 7 biyaban, 7 də üstündə sədası vardı. Dedi Bəhmən, sonuncusunu deyə biraz fikirləşim də olar mı? Dedi xanım, niyə olmaz ki? Getirsin görək Bəhmən burada sonuncu bəndini necə deyir. Biz deyək, bütün necə dinleyenler... Necə deyir ki, sətirini? Dünyalı maydan, dünyalı
şəhərə vardım, başı zirəhli, 7 qurələşib, 7 gərəhli. 7 mar görmüşəm, 7 irəhli bəhmanlı onlardan hər hansı vardı. Burada müəyyən ərəb-fars sözləri var, bunun hamısının nizahını bilirəm. 7 mar ilan görmüşəm, 7 irəhli bəhmanlı onlardan hər hansı, yəni qorxusu vardı. Humay xanım dedi ki, bəhmən, mən bu qıfrbəndin cavabını bilmirəm. Dedi xanım, ona sözdü. Aşıqdır, meydandır. Biri az bilər, biri çox bilər. Dedi, yox, həqiqətən də sən kamil aşıqsan. Çox usta daşıqmışsan. Sən ərşi gürşü yaxşı bilirsənmiş. Dedi, xanım, dərs almışam, oxumuşam. Allah vergisi də var. Hər ikisini birləşdirib, elmimi gücləndirmişəm. Aşıq axtarışda olmalıdır. Aşıq örgənməlidir. Aşıq boş durmamalıdır. Bəli, Humay xanım dedi ki, Bəhman, onda mən səndən bir xahiş eləsəm olarmı? Dedi, buyur xanım. Dedi, gedək bizə qonaq ol. Dedi, xanım, bu qədər burada yemək, içmək, gözəl samavar çayı, dənliklər, yedi içdik, dedi, yox. Mən istəyirəm ki, bir qardaş kimi, bir qardaş oğlu kimi sən mənim qonağım olasın. Orada mən özüm şəxsən sənə qulluq eləmək istəyirəm. Bir xalan kimi, bibin kimi, bacın kimi. Dedi, nə olar? Getdilər Humay xanım gilinin evinə. Yaxşı məclis düzəldi, yemək, içmək, qohum əqraba yenə toplaşdılar, məclis təzələndi. Bəhməndən xahiş elədi, dedi ki, Bəhmən, mən səndən bir xahiş eləsəm olarmı yenə? Dedi, buyur. Dedi, xahiş eləyirəm, burada deyilmiş şeirlərin yox. Burada bir gözəl məni vəsb eləyəsən. Mənim səndən olan hərəkətim, deyişməm, bir şeirində onu bir müxəmməslə, bir duvaq qapı ilə, bir zincirləmə ilə bunu deyəsən. Dedi baş üstə xanım. Onu da deyərəm, narahat olmayın. Bəhmən götürür burada bu duvaq qapı ilə. Görək məclisi necə bağlayır, Humay xanımı necə məsv eləyir, biz deyək siz sağ olun. Qəhrilə qəzəbə gəldin, halım yaman eylədin sən. Badı sərasər nisbəti, çovğun boran eylədin sən. Axır bu geniş dünyanı, işıqlı dünyanı başıma duman eylədin sən. Qoyma məni dumanda, yazıqam bu zamanda. Tayın yoxdur heç yanda, yerdən asimanda. Asmana çıxdım, hər yana baxdım, könlümü sıxdım, evimi yıxdım. Olmuşam evdən, illahim eldən, çıxartdın təbdən ürəyim dibdən. Ayırdın cismi canımdan. Xanım, denə güman eylədin sən. Götürsün görək sonuncu bəndini. Necə deyir biz gəlsin sonra? Kimi dinlenir,
sanki bir tarlan dolanır. Diksinir, gah seslenir, bu mecliste yandalanır. Yandar ay bitirleri, haral düngelleri, tut ikini dilleri, heyran edin elleri. Elini gezdim, canımla bildim, türgete döldüm, elimi yüzdüm. Elimiz merem, sensiz göz merem, ayrı göz merem, senden göz merem. Dehmenin eve salınır, dehmenin eve salınır. Sonra mehmet eyledin sen, sonra mehmet eyledin sen, sonra mehmet eyledin sen. Bəli, bununla da dastan bitdi. Son devirlərdə ustadlar dediyinə görə Bəhmənlə Humay xanım bir-birinə gediş-gəliş etdilər. Xala bibi kimi, bacı qardaş kimi bir-birindən münasibətdə oldular. Və bu dastan dillər əzbəri olaraq bütün Azərbaycana yayıldı. Aşıqlar başladı bu dastanı danışıb, oxuyub, deyib gülməyə. Çox sağ olun, təşəkkür edirəm. Var ol ustad. Aşıq Afiq Sönməz həqiqətən bugün bir ustadlıq nümunəsi də göstərdi. Böyük ustaddan sözlər oxudu və mürəkkəb sözlər oxudu. Lap sonuncu müxəmməsdən başlayıram. Bu elə belə müxəmməs deyil. Yəni, burada həmi qafiyələr, içəridə daxili qafiyələr var, qoşayarpaq hissələri var, zəncirləmə hissələri var, yedəkləmə hissələri var. Belə müxəmməslər adətən Molla Cumada var. Məşhur Pəri müxəmməsini xatırlayırıq. Ona bənzər bir müxəmməsdir. Müxəmməs deyir ki, bu şair, bu söz sahibi böyük qüdrət sahibidir. Yəni, Göyçənin adına, sanına, sazına, sözünə layiq olan bir sənətkar olub. Qaldı ki, başdan dastan ki, nizamlanıb gəldi, böyük ustadlardan sözlər dediniz və değişmələr gəldi, müəmmalar, qıfıl bəndlər gəldi və son olaraq ən müxtəlif məqamlarda o değişmələrin cavabları, onların təqdimatı hissələri gəldi. Bunlar hamısı onu göstərir ki, yəni Bəhmən, Göyçəli Bəhmən yüklü sənətkar olub. Onun saz, söz repertuarı kifayət qədər zəngin olub. Bayaq mən dedim, o Növrəsimanla bir yerdə təhsil almışdı, mədərəsə təhsil almışdı. Böyük ehtimalla bunlar Sarı Yaqub ocağında təhsil alıblar. Mən elə düşünürəm. Və zaman içərisində görünür ki, öz biliyini daha da dərinləşdirib, böyük ustadlardan dərs alıb, öz gözün dərinlə Aşıq Ələsgəri də görüb. Yəni, 1901-ci ildə anadan olmuş adam mütləq Aşıq Ələsgəri də görmüşdü öz gözünlə. Və digər Göyçənin böyük sənətkarlarını görmüşdü, tanıyırdı. O sazla, sözlə özünü yüksək bir mərtəbəyə gətirmişdi. Mən diqqət elədim dastana. Dastan klasik ənənəyə çox yaxındır, bağlıdır, değişmə qıfılbənd anlamında da bütün yük əskilərdən gəlir. Yəni, Qurbanidən, Tufarqanın Abbasdan, ən müxtəlif Xəstə Qasımdan Üzübəri gələn, bayaq siz də dediniz ki, Xəstə Qasımın açılmayan bir qıfılbəndini də orada aşığın birinin qarşısında açır və onlara göstərir ki, mən hansı gücdə sənətkarım. Bütün bunlar onu göstərir ki, 20-ci yüzilliyin əvvəllərinə və xüsusən burada elə görünür, ortalarına yaxın bir dövrdür və bu dövrün içərisində klasik dastan ənənəsini sinəsində yaşadan və daşıyan, özü də onu daim dövriyyədə saxlayan bir sənətkardır Göyçəli Bəhmən. Bu mənada biz Qərbi Azərbaycan aşıqlığının tarixi gücünün yaxın keçmişə qədər Göyçəmizdə yaşadığını da öz gözlərimizlə bu dastanda görmüş olduq. Və yenə də deyirəm, Aşıq Afiq, mən sizə xüsusi təşəkkür edirəm. Siz sözün həqiqi mənasında ustad bir sənətkarsınız. Ustad, dastançı bir sənətkarsınız. Zaman içərisində mən çox imkanlar yaradacağım ki, siz gəlib bu dastanları yenidən başqa
variantlarda dastanları təqdim eləyəsiniz. Elnura gəlincə, Elnurun gözəl səsi var. Mən bizim əvvəl Daşkəsan açıqlarını mən qonaq eləyəndə də ona özüm də dedim ki, səndən yaxşı bir aşıq olar və dastançı aşıq olar. Hələ ki, mənə elə gəlir ki, bir qədər çəkinir. Canında bir çəkinmək var. Amma o çəkinməyi qaldırsa, necə məsələn ustadında olan o sərbəstlik, müstəqillik ona da gəlsə, yaxşı şirin səsi var, məlahətli bir səsi var. Yəqin ustadına hörmət edir. İnşallah zaman içərisində, yəni ona da bir dastan meydanında söz verərik ki, İnşallah. Özünü ifadə eləmiş olsun. Ona da güvanımız böyükdür. Hamınıza mən təşəkkür eləyirəm. İnşallah zaman içərisində belə unudulmayan, həmişə gözümüzü, könlümüzü oxşayan dastanlarımızı illa da bizim tarixi yurtlarımızla, Göyçəmizlə, Zəngəzurumuzla, Dərələyəzimizlə bağlı dastanları dövrüyə salmaq lazımdır. Yaşat, bax, bugün Göyçə yoxdur, amma Daşkəsən var. Qoşqar dağının o yüzündə Göyçə var, bu yüzündə Daşkəsən var. Bu yüzdəki, yəni Qoşqarın bu yüzündəki aşıq, Göyçənin o yüzündəki aşığın yaratdığı dastanı sinəsində yaşadır və bizləyə daşıyır. Bu o deməkdir ki, Azərbaycanın sazı, sözü, milli tarixi keçmişi, Azərbaycanın tarixi varlığı, o cümlədən Göyçə ilə bağlı olan, Qərbi Azərbaycanla bağlı olan tarixi varlığı qorumaqda davam edir. Günün birində bu saz Qoşqarın o yüzünə adlayıb gedib Göyçədə də bu dastanı zaman içərisində danışacaq. Bəli, bəli, bir daha hamınıza təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bugün Qərbi Azərbaycanımızla unudulmaz sazlı sözlü Göyçəmizlə bağlı bir dastanı sizə təqdim elədik. Və Göyçəli Bəhmən və Humay xanım dastanında çox maraqlı məqamlar göründü. Göyçə ilə Qarabağın birliyi, bütövlüyü, tarixi onların vəhdəti ifadə olunmuş oldu. Və onu da bir Daşkəsən aşığı gəldi, təqdim elədi. Və onların ifasında bu və Kəlbəcər aşığı da şəhər ikisi Göyçə ilə böyür-böyürə üz-üzə olan tarixi yurtlarımızdır. Zaman içərisində bu birlik, bütövlük bizim Göyçəmizi də bağrımızın başında Daşkəsənimizlə, Qarabağımızla, Kəlbəcərimizlə birləşdirəcək günümüz həmişə bir yerdə keçəcək. Yenidən sazlı sözlü günlərdə görüşmək arzusundan. Sağ olun, sağlıqla qalın.